Buna bakan bizim uşaqlarımız ne öğrenecek? Vallahi bir abırsılıdır. Daha söz tapmıram ne danışmada. Bəsdirin də. Vətəndaş Türk serialı olan Aşkı Memnu serialının Space TV-də verilməsinə etiraz etdi. O bildirir ki, serialda əsasən xəyanətdən bəhs edilir və buna baxan bizim uşaqlarımız nə öyrənəcək deyərək tənqid edib Space kanalını. Həmin görüntüləri sizlərə təqdim edirik. Gördüyümüz bu serialın adı Aşkı Memnu'dur. Space kanalı verir. Tərcümə olunub bizim dilə, Türk serialıdır, hamı bilir də. Burada sujet xətti odur ki, Bəhlül adlı biri əmisi arvadına gözü düşür. Əmisi arvadının da bundan xoşu gəlir. Bütün serial boyu oşun fitillər özləri üçün. Buna baxan bizim uşaqlarımız nə öyrənəcək? Özü saat 7-də. 7-də verilir. Axşam saat 7-də. Vallahi bir abısılıdır. Daha söz tapmıram, nə danışmaq. Bəsdirin də. Vallahi bəsdirin. Quranı and olsun ayıbdır. İyrəndirmişsə adam hər şeydən.